Hayatta həlim, sənətdə dəlim, ay Əli Kərim. Əli Kərim, poeziyası bizim ədəbiyyatımızda yeni bir nəfəs. Dedi, telefon nömrəni qoy, mən sənə zəng vurub deyərəm. Nömrəni verdim buna. Demə, bu kim imiş? Əli Kərim. Əli Kərim Azərbaycan poeziyasında sözə ehya verən, dirlik verən şairlərdən biridir. Güzel qaya yaz, sən saf susan, şiqə yal barzu susan.